Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hə, demək istəyirsən ki, bura başqa dünyadan gəldin, düşdün? Hə, abıx. Amma tərk eləmək istəyəndə, başqa dünyaya getmək istəyəndə sənin yolunu bağladılar bir dənə naməlum tanrı tərəfindən. Sizin səyahətiniz burada bitir. Nə qəşə tanrıdır ala bu. Belə tanrı tərəfindən mən də istəyirəm yolum bağlansın. Nəysə, vabşim, nəsə səhv hərəkət eləmişik sən demə. Ona görə yolumuzu bağlayıblar. Nə qəşə qənətlərimiz var ala. Oh. Buna bax, heç dünya aləm vericinə deyil. Pafosda döyüşlərə bax da. Bu arada səhv başa düşməyin, soldakı, sağdakı bacı qardaşdır da, yəni bunlar ikisi. Bacı qardaş. Bacı seçək, qardaş seçək. Bacı seçək, qardaş seçək. Gə bundan seçək. Bunun adı nədir? Bunun adı nədir? Bunun adı nədir? Bunun adı nədir? Yox! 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 Eləməməliydim bunu. Nəyiz? Uy bile, onun adı neydi? Ayetha. Ne dedi? Ezer dedi, ne dedi? Sok oğlan getdi, gədə getdi. Of. Uy bile. Kızın eşeği öldü. Ne oldu ha? Kardeşimi qaytar az. Və beləliklə, Tanrı mənim qardaşımı götürdü. Mən öz gücümü itirdim. Məndə də nəsə qəribə peçat qoydular mənə. Hə, dünyaları səyahət edirdi, amma indi bu dünyada bağlanıb qalmışıq. Neçə il bundan əvvəl idi bu, heç bilmirəm. Mən amma tapacam da yəni. O yanında tək idim. Sən tapana qədər son 2 ay bundan əvvəl. Hə, bu şirin deməli, bu şirin balacaca bu şeyin adı Paimon'dur. Görünə qəşəc, görünə şirindir. Məncə, Yapon səsləndirməsini qoşsaq daha şirin olacaq. Getdik. Yəqin ki, mənim səsim sizin beyninizi yeməyə başladısa, üzə bilirsiniz ki, mən Septimim və Triginta Septim kanalındasınız və bu oyunun adı yəqin ki, hamınıza tanışdı da, Genshin Impact. Mənim fikrimcə MMORPG dünyasının üz qarası, amma interaktiv anime siyahısında məncə birinci yerə gelir hal-hazırda və camat hamı oynayır. Bu oyunu daha əvvəl oynamışam, yəni yeni gələndə bu oyun bir növ belə... Qapalı test sayılmır, sadəcə çox az adam oynayırdı və mən yadımdadır ki, buradan başlamırdı. Yoxsa buradan başlayırdı Psyota ki. Nəysə, yəni başqa bir akkauntum var, orada biraz oynamışam. Ya, bu səbəbdən oyunu tanıyıram. Oyunu sizin üçün indi göstərməyə çalışacağım. Hə, deməli, bildiyiniz MMORPG yoxşuyur, prosta animedir. Prosta MMORPG deyil. Və bu bizim baş qəhrəmandır, qardaşını itirib falan zırt pırt. O Paimon'da onu yemək istəyirik. Aha, sol düymə ilə dalaşırıq. Hop, getdi. Bu bir növ Skyforge oxşuyur bir az. Skyforge adlı bir anime nə idi? MMORPG var idi Mail.ru-da, hansın ki vaxtı ilə çox oynamışam. Həmən o Skyforge-in idarəsini oxşuyur bir sürü, bir az, çüt-çüt oxşuyur. Teleport by point. Bu nöqtələri açırıq ki, teleport açılsın. Lazımdır mı bizə teleport? Qəşən sualdır. O, alma! Alma deyil bu, nədir bu? Sunsetsiya. Sunsetsiya nədir ala? Ölkə adını oxşuyur. Götür, götür. Qabağımıza çıxıbsa lazımdır. Götür, getdi. Göbələk görürəm, göbələk. Göbələk də götür. Mushroom, nə yaxşı bu dünyada göbələkdir. O, 7-nin hekayəsi, heykəlidir. 7-nin heykəli, o bir səz necədir? Bu 7-nin heykəlidir, bir də 3-ün kurugu var. Amma 3-ün kurugu real həyatdadır.
Yeddinin heykeli deyəndə, yəni yeddi tanrıdan söz gedir. Bunlardan biri küləyi idarə edir, Anemo. Səhv eləmirəmsə. Düz oxudumsa, düz şey eləyirəmsə, əlaqələndirirəmsə. Hə. Getdik. Bu nədir kəpənək? Kəpənəyi də yığ. Oğraşdı bildiyin Skyrimdə, yəni tərpənən hər şeyi yığa bilirsən. Aha. Şo, küləkləmək gücünü verdilər bizə. Hava gücü, hava büyücüsü olduq. Hoppa, xəritə açıldı. Ay yala, bu nə şirindir, çox yadına nə yazdığını heç oxumuram. Bunun danışığına prosto qulağı hazırlam. Ay yala, nə şirindir bu, balaca piş-piş deyə bil. Oh, dalaşırıq. Deyilə, iki dənə gücümüz var da bilirsiniz. Ha, və bir dənə bu gücümüz var, part eləmək gücü. Bu da ki, hələ bası saxlaya bilirəm, ha, buna bax. Oh, belə tema da var. Hoba. Şo? Mənə yemək verirlər, niyə? Oyuna girməmiş, niyə mənə bir var yox şey verdi, mən başa çanmadım. Nəsə yaxşı şey oxşamır. Hansı oyunda ki girən kimi bir var yox şey verir, orada heç yaxşı şeylər olmur sonra. Ooo, ad günümü bugün seçdim deyə mənə şey verdilər, sən de. Tort, gözdə görürüm, həmən tort yemək istəyirəm. Tortu istifadə elə görürüm, nə çıxır içində. Bu nədir? Hə, suvenir qaldı, bu nədir? Rezin nədir, ala? Hə, bu bizim şeydir də, yəni bu qız. Burada deməli səviyyəmizi qaldıra bildik. Hə, ona səsi dala çıxdı. Şirin çiçək. Bilmə, bu oyunda niyə hər şey şirinlə başlayır? Nə bilim, belə, hər şey belə çiçi-piçidir. Nə qan yoxdur, bir şey yoxdur. Niyə? Oh, sandıq. Nə də o? Uy, bilə. Bu nə damıq? Ala, getdi meşədə durdu. Gözə görə, onun arxası göz amma gözləyir o. Nə var bunun içində? Yemək var. Yemək yaxşı deyib yox. Orada nə var belə? Həy, bu gədələr yadımdadır, bu gədələr yadımdadır. Bunlarla mən dalaşmalıyam. Qardaş, G hərfi nə dala? Ədib, oyunun ortasında bu nədir mənə çıxdı pox? Aç görmə sandığı. Ay, amıqlar, mən bura təzə gəlmişəm. Görün, nağar... Uy, bilə, nə oldu, ala? Amıqlar, gözlüyün gözüm dolsun. Ay, salda, ay, uçduz. Sən, gəl bura görüm, amıq. Gəl görüm. Şo? Nə düşdü bunun içindən, maska? Bundan nə düşdü, ala? Bundan da maska. Pıçıldayan meşə. Oy, bu nə daha çıxdı? Markov adından şey çıxdı bilet, o fırtılıq. Buna bax. Uş buradan. Amıq. Oh, gəldi meşədə əcdahanı tapdıq. Qaqaş nəsə əcdaha ilə oynayırmış. Sonra yox oldu. Yəni biz bundan dalaşmalıyıq. Ya yox. Ümid elə... Oh, ona dala. Orada əcdaha poxu qalıb. O nədir deyək? Qırmızı nəsə daş var. Deyirəm də əcdaha poxudur. Gedək yaxından baxaq. Dava, gedək. Ehtiyatlı deyil, deyir. Paymanın ürəyinə yaxşı şey damlayıbdır. Hə? Bu nədir? Belə bir şey, bir daş götürməyib. Deyirəm də sə... Görməyib Paymanın indiyən... Paymanın deyir, indiyən əkən belə daş görməyib. Mənə sə deyirəm əcdaha poxudur. Paymon deyir ki, bu təhlükəlidir. Hələ ki, Paymon görə hələ bir... Hey, hey, zorda dur, dayan. Bu kimdir? Anemo tanrısı səni qorusun. Yad. Yad elli. Mən Amber-əm.
Favonius cəngavərlərin nə bilim nəyi yiyən bilmirəm, orada görmədim. Va problem axtarmırıq deyir. Ha, mən də sep deməm, salam. Bu arada hə, arada adımı dəyişdim. O adı orada görmək şey oldu, çox dözənmədim. Ha, bu kimdir deyir. Paimon, biz dostuq, bir də ki yemək. Nə? Fövqəladə yemək, fövqəladə yemək. Vabşım, dostuz deyir, hə, dostuq. Də, buralarda əcdaha görmüşdük. Dedik, buralar təhlükəlidir, gəl mən sizlə fırlanım. Bəhaniyə bax, bizlə fırlanmaq sizə prosta demir, də, deyir ki, bəhanə eləyir. Deməli, bu oyunda tema nədir? Oyunçuları kolleksiya kimi, belə kart kimi əlinə yığırsan, gəzirsən bir 5-6 nəfərlə, lazım olanda götürürsən başqasını, mən məhzəzən görsün, bunu seçdim, bu da ox atandı. Öldü, fşo, fşo. Ha, meşləmək modudur bu. Şükür, normal alma da var imiş bu dünyada. Oh, burada bir tane amıq görürəm. Al. Ay, cındıra bağı. Öl, öl. Bununla dalaşmaq hamısını zordur. Bayaqdan özümü şey deyirəm. Sonra, gəlin görüm, gəlin. Bu, oy, belə. Bu nədə? Ay, quruşqanı nə indirəm? Ay, yox, onu döylər. Siz dalaşın, elə qaqras. Dalaşın, dalaşın, quruşqanla dalaşın. Oh, quruşqa partladı. Bu götürdüyümüz qırmızı qız yoxdur bu. Deyil, gəl mənlə gedək, səni sağ-salamat şəhərə çatdıracam. Sən özünü sağ-salamat şəhərə çatdıran lazımdır. Burada nəsə gördüm. Oh, bilmirəm niyə amma götürdüm. Mənəm də, hər yolda nə zibil gördüm, götürürəm özümlə. O nədə la? Oy. Daha nə? 6-cı səviyyə özdə. 6-cı səviyyə özdə. Oh. Bunlar küləkdə axı. Külək. Deyəm, bunlar küləkli şeylərdir, poxlar. Uç bilet. Rədd ol. Sən də rədd ol. Nə arım indi mən? Oh, sandıq görürəm orada. Bu nədir belə? Bunu niyə götürəmirəm? Ay, bilə, xiyarar orada qalıb. Haradasız, amıqlar? Hə, gəlin, gəlin, gəlin. Gö, bomba oğlanım da, indi mən gö, maraqlı taktikalar zat işlədirdim da, indi gö. Qoy, yansın, qoy, yan, amıq, yan, yan. Buna bax, nə ağıllıdır. Görür, yanır, alovun içindən çıxdı. Hə, burada nə var indi? Hə, heç nə, elə belə bir şey var. Bunu götürə bilmirəm, bu nədir? Oh! Bunu belə eləmək lazımmış. Küləkləmək lazımmış. Deməli, bu şəhərdir. Bunun adı Mondstadtdır, Mondstadtdır, nəsə belə bir şeydir. O deyir, qəşək ilənir. Nə, nə ilənir? Kim yemək pişirir? Bilsiniz, niyə belə yaxşı yemək pişirə bilirəm? Çünki vaxtı ilə World of Warcraft-da xeyli yemək pişirmişəm. Oh, səviyyəmiz qalxdı. Yemək pişirə-pişirə səviyyəmiz qalxdı. Hə, bir az yemək pişirəndən sonra artıq şəhərə nəhayət yola düşürük. Day, bilmirəm niyə. Və qaqaş deyəsən burada Timmy. Timmy burada niyə təkdir? Montstrapertrat şəhərinə gəlib çatdıq və görün, nə şirin heykəlləri var. Belə balaca bir şəhərdir, qaladır, kiçik və belə deyim, bizim əsas şəhərdir. Hələ ki. Küləklər şəhəri, çiçək, o dandelion bizdə nəsə çiçəklərdir, belə pambıq kimi olaraq fürürsən, bizdə uşaq vaxtı şey edirdi, onu qopardı, bir-birinin ağzına soxurdu o çiçəyi, riski belə. İndi eləyənlər də var yəqin ki. Və azadlıq, vabşəm, Bakı şəhərinə xoş gəlmişsiniz, deyir. Mənə hədiyə verirdi bu qız, kömək elədiyim üçün. Pay mənə bəs, deyir. Bəs mənə nə deyir, hədiyə yoxdur. Çünki sənin üçün faydasızdır bu hədiyə. Amma mənə deyir, amma bu var bu baraca cübbülü uçan şey. Bu yemək yeməyi xoşlayır. Buna yemək hədiyə eləyirik. So, deməli, hədiyə eləmək istədiyim şey...
Hava glideri. Küləyə uçmaq üçün outriderlər küləkdə uçmaq üçün onu istifadə edir. Burada kız bizi bura gətirdi ki, bizə nədir qanat fason bir şey verəcəkdi. Deyə bura çıxmış ki, yəni elə kakras uçarsın. Oh, nə qəşə qanatlar var hala. Şo, qanatlarımız da var. Nə oldu ya şəhərə? Payız fəsli gəldi. Ooo, dedim də gec-tec bununla dalaşmalıyam. Dedim də bu amıqla dalaşmalıyıq. Bəxtə bax, biz şəhərə girən kimi bu amıq da gəldi. 6 qanatlı amıq. Kızın esfeci nədir, fikir ver. Aha. Ooo, şəhərin poğu çıxdı. Oy, uçdum hala. Bu yaxşı ki bu poğu bizə veriblər, bax yoxsa poğ kimi yerə düşəcəydik. Gəl amıq, gəl dalaşaq, gəl. Gəl, sən gözlə. Aa, deyir ki, sən bir dənə bu glidərə necə havada qalırsan, o da sirri bir səs bizə deyir ki, mən səni qoruyuram da, süper, nə bilim, hava, min dənə hava gücündən səni saxlayıram havada. Burası da belə, diqqətini cəlb belə bu əcdahanın anasını ağlat da, yəni. İndi bizə belə bir pulimot veriblər, haradan veriblər, nə ilə veriblər, necə işləyir bilmirəm. Burası gülləliyirəm. Əjdahanın götünə fikir verin. Və əjdahanın xoşuna gəlmədi bu. Vəsə?